Madame yani imamın tepemek görülen yer, imamın diyanları yer. Madame imam diyende yani imam o yerde diyanı bir Allah'ın münaza gereği bir razını yazılıyor. Yani mübarek kedemi hemen yere değildi. Bizim için hemen yerin değeri, kıymeti üstündü. Yani biz hemen yerin kardeş bir tane madam diyoruz ki ziyaret yapıyor ki imam aleyhisselam hemen yerde diyanıdır. Ve bizim bugünkü programımız, hal-hazırda diyeceğimiz Müqəddəs Kərbəla şəhərində İmam Zaman Əleyhisselamın məqamı var. İmam Zaman Əleyhisselam həmin yerdə Allahın münacatı olur, Allahın iqtidatı olur. Kərbəla gələndə İmam Hüseyin Əleyhisselamı ziyaret edilməyə həmin yerdə ziyaret İmam Zaman Əleyhisselam. Bəzi rivayətlərə görə İmam Zaman Əleyhisselamın kiçik beybə çəkildiyi yerdə həmin beybə olur. Bizim görəcəyimiz yerlərdən biri İmam Zaman Əleyhisselamın məqamıdır. Xüsusən İmam Zaman Əleyhisselamın əlaqəsinin həmin yeri. Fəalın bir kolu ki var, nədir əqəmə deyərlər. Həmən bir ki, Səqqayı Kərbəla, Həzrə Əbbas Əleyhisselam həmən yerə dəfələrlə gedir su gətirməliyə və aşura günündə Həzrəti Əbbas Əleyhisselam həmən Nəhr-i Fıratdan suyu götürür, yaxınlaşdırır dodaqlarına, amma o sudan içmir. Rivayət nə olduğunuqdur? Həzrəti Əbbas Əleyhisselam aşura günüydü. Xeymələrin ətrafində atına səvar olub, xeymələrin ətrafında gəzirdi. Çox həssas dərin bir zaman yetişmişdi. Düşmən hər tərəfdən mühasibəyə almışdı. Həzrəti Əbbas Əleyhisselam çox mərahat halda atın üstündə hər tərəfə diqqətlə nəzər elədiyi bir zamanda imamın vəfalı dostlarından biri yaxınlaşır Həzrəti Əbbas Əleyhisselama. Deyir, Əbbas, icazə versin, atdan eləsən, atan Əmir Əl-Mu'min Əleyhisselamın sənin barəndə dediyi sözü sənə çatdıram. Həzrəti Əbbas Əleyhisselam Zübeyrə deyir, Zübeyr, bu o zaman deyir ki, indi mən nəsə eşidəm, söz eşidəm, düşəm atdan yerə. Amma üçün atan Əmir Əl-Mu'minin ağalını alıb gəldi, mən hazıram deyəm səni atın üstündə. Deyirək atan mübarəsində mənim barəmdə nə söz işləmək ki, atan Əmir Əl-Mu'minin əleyhissalam. Zübeyr deyir, mən o zaman ki Həzrəti Əli əleyhissalam Əbülərə yaxınlaşdı, kiçikdir Əbül İqtadəkin. İstəyirəm Ömər Ömər Fahidədən qanım seçəsəm, o qanım şübhədə bir qanım olsun. Həzrəti Əli əleyhissalama Əbül dedi, Əbül, Əli can. Bir dənə qadının şücaətli olmasında niyə sən diqqətlisən? Dedi, qardaşım, istəyirəm o xanım bir xanım olsun ki, oğlum Hüseyin Kərbəlada tək meydanda qalında Hüseyinə yar olsun, kömək olsun. Ayya, sən Əbbas, yadla o səhnələri salırsan ki, aman ümmüzmənin səni döyüşə göndələndə sənə bu vəsiyyəti elədi ki, dedi, oğlum Əbbas, südünü sənə halal eləmərəm, qardaşım Hüseyindən qalaq, əgər iş müharibə ilə qurbara, sənin ölüm xəbəri qardaşın Hüseyin Məhzəmələ işitməsə yarəkdə yarəkdə yarəkdə.
biz görüyoruz hemen evet Hazreti Abbas'ın ayakları düşündüğü, İslam ayakları düşündüğü, sol ayakları düşündüğü, görüyoruz Hazreti Abbas'ın ayakları, Allah bizi Abbas aleyhisselam'la şöyle yazın arkadaşlar. Ya Allah, destekleriniz inşallah cebeyle birinci kelimeler bizi üstüne makam imamı zaman aleyhisselam makamını oradan inşallah yönetimi makam imamı sahibi onu ziyaret edeceğim inşallah ziyaret edeceğiz. Hazreti Abbas Hakan'ın ruhuna sahabesi. Yeah.
طلب الدوم أبنده حسن أروح الزينب جديد سوي جسيره حسن سيما لرينا ميه قاسرة كنفه حسن حرسي جينا كلام كوي قدم قويمة دبير چس قلب جملة سهيران ودم مورد بيدين قلوب عظيم ميدان غروب روحي چطعفي ونعيني بدر چان قدم قويمة رجابة قدم قويمة رجابة Yeah.
هسا مو صحه تويتر عن فيسبوك Hazreti Abbas Aleyhisselam. Kesildiği yerdi. O zaman Hazreti Abbas Aleyhisselam Nehri Fırat'ın tayinden suyu doldurur. Buradan da bu istikamette fitnelere doğru geldi.
geldi. Hazreti Abbas Aleyhisselam'ın buradaki turma bahlaydı. Turma ağaçlarının altında emanetin katili Ebel Hazreti Abbas Aleyhisselam turma ağaçlarının arkasından sıfır Hazreti Abbas Aleyhisselam'ın bu yerde sahanın kesildi. Bir müttefeden Hazreti Abbas Aleyhisselam ve Hazreti Hüseyin'in mezarı I'm
da nə var bu? Zaman aleyhisselam imamlarımızın içinde o imamdı ki kavramın masumların musibetinde hususen mali ediliyor. Zatı duyanların musibetinde anası rehber sıralarının musibetinde imamlarımızın musibetinde imam zaman aleyhisselamın kalbi yanıklı ağlayıp gözyaşı geçirdi ama ben İmam-ı Zaman Aleyhisselam'ın İmam Hüseyin Ağa'nın musibeti barisinde dediği ziyaret-i kâbiye hükmet dersinde biz ediyoruz. Eğer canımızı benim mektul idi Kerbela azab ülkesi ki gelip Kerbela'nın kafirlerinin kısasını alar. Burada İmam-ı Zaman Aleyhisselam'ın kâbiye ziyaret namesinden bir mutluluğuna verdiğini size okuyacağım. Yaşları kurtarar, kan karıcı olan gözümden. Amaran la'inu cunudahu, emmu ile elbâhu ve kurudahu. Zaman için benim ceddimi Hüseyin'i yoktan çatmayan o lehzelerdeki Ömer Sa'd-ı Mel'un eşyere parmak verdi ki her taraftan suyun tabağına bağlasınlar ve teyneleri muhasıya alsınlar. Ve senle ceddim Hüseyin muharebeye başlasınlar ve seni her taraftan hamle elediler. Ve her taraftan tirlerle, oklarla senin mübarek bedenine vururdular. Ben o lehzeleri hiç zaman yattan çıkartmaram. Bibi Zeynep sallallahu aleyha deyir, o mideliydi, ben mideliydim. O da kaçırdı, ben de kaçırdım. O kaçırdı kılıncı beni imamın başını kesip ayrıya. Ben kaçırdım onun elinden kılıncı almalıma. O mini şestu, ben mini şestem. O da eyleşirdi, ben de eyleşirdim. Bu imamın mübarek kinesinin üstünde eyleşirdi. Allah mehmet eylesin şimrime. Ben de eyleşirdim imamın mübarek başının üstünde. Ve esra'a ve sütaş şartın ile kıyamike.
امام زمان عرض دیر فقط هم اون لحظه لر گفتن چخت برم سنین اخیم زیدینا خیلی بغیرت رو تایید که خالق چی زیدینا هم استیلگت هم حسین یقیدی زیدینا هم کچرین من اقام آفرده زیدینا سی هم کچه چه نامه کلیه کلیه چرده بیانده که دی زیدانی خیلی بسنی شده بگرم اقام رو کنانه رو دلان زیدینا نکتنلر یادیلوار که زیدینا o tanelere bir rivayete göre hareket etmedi. Öyle orada zilzelah dünyası değişti. Kalamlara aynen ise cevabı öyle ki Hüseyin Tan senin ehli beytin kadınları atın zorasını aldılar. Allah Hüseyin Can'dan ben sana nece selamı arz ediyorum. Esselamu aleyhi ve gassali bidemir cera. Selam olsun, geç olsun bu keseki ürün. Üzüldü, korka vardı ki dedi Zeynep Güneşmek. Öyle ki mübarek İmam Hüseyin Aleyhisselam'ın mübarek başına üstüne gelir. Hem torpağın altında kalmıştı, torpağ üstü etmişti. İmam Hüseyin Aral'ın üzüldü, tam o torpağın altında kalan benler. Esselamu alel medeni salim. Kulak olsun ki bedeni alem. Kaderin mekruhil kadid. Selam olsun o dişlere ki o dişlere حیزران چوک نامرده. السلام علی رأس المرفوع. سلام رسول خباشکی خباش مریزه بایدی. السلام علی شفاقی زابلانا. سلام رسول تشنه دوداخلارا که سزنوختان گرمشدی. السلام علی الاعضاء مقدقاء. سلام رسول اعظمارا که اعظمار قطع قطع ایلمشد در امام حسین آدم مقدد نازالارین. السلام علی الاعضاء المتدعاز. السلام علی الرؤوس رؤوس شاملان. سلام رسول قباشه چه قباش بدن رو یخیدی. السلام علی نسبت الباردار. سلام رسول قادران را چه قادران را اثیر اندبار. خلال ادن لاقی علی القوم المظالمین و سیعلم الذین ایم مقلبین ینقلبون. الله حفظ امتان و قیام ایشی مقام امام زمان دی فرق اللہ ریزی کالدرا اللہ دلار اللہ دی اللہ خلال کی حضرت زبور تعزیب علیس انشاءاللہ بسم اللہ الرحمن الرحیم الہی ازمان تمام برحا زن کشتال زن کدعات از اتا ایمت نارو بیستیرون دینا زمان یل زی سیا امام زمان رب کتا امام زمان زیادا من عرام زمان ایم السماء تو ایم پر بستان عاشقانه دیدی پس از و ایلک البشت کار و ایلک البعدمی کن شدتی بر رها الله صل على محمد وآل محمد صل العزم الذي رفعت علينا وعرفت ما بذلك مرسلته فترجت أجزاء بحق يا محمد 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 يا محم
ياك بدلت رب الله قال الزهراء بدأت إيش خلاص الزهراء بدلت رسول الله كنت يا بدأت بدأت يا يا بدر يا سامي يا بدر يا سامي يا Oh, my.
ناس دشمن بیایم زیرای گرگاه کرداشی نازم دارم بیلن سرگاه دار نایم نار جانا جزای درمی نقاب بین ناس دشمن بیایم سنم رحمت دینم بیلن یار آزشان گرگاه گرگاه قولان مشان سکین دزن من سوستمد قول من این بیشتی تیدان آگر یا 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 سنن سرا ایخ گتر دشمن سما ای گردش امامان دشمن بیلر گردار نیلی اللہ سنن سرا ایخ گتر دشمن سما فرصت دشار بلندر اتشال ازر یا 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 کرداشا بایی کلا دیار من خیم جان مرزی کنیم سنی سکنا یا نازار جا من ما من خیم جان مرشی کزل کن جک مرا کزمار تمام سنی آباد شان جک مرا نازار جا من خیم جان مرش که گزر گل جد مرا گزر زمانی سه لبت شان جز نرم آیا یا حمد زیا نسألك اللهم ندعوك باسمك العظيم الأعظم العادل أجل كم إلهي بمحمد ولي وفاطمة والحسن والحسين وتسعة المعصومية من ذرية حسين الإسلام يا الله يا خدايا بحق باب الحوائج أبا الفضل عباس حمدًا قبول له الله باحترام باب الحوائج أبا الفضل عباس شرمنده أهل عيال وقرضدار ومهمان إلنا خدايا باحترام حضرت علي أشبه جوانان المملكة بزي موفق له خدايا شر شيطان شرات من نجات له خدايا بدن من بقيد دايا رحمتي بقرار له خدايا رزاق بالدن قرار برنا خدايا شد اول قبر مزد علي اولاد علم فياد زيت خدايا بهترام خدايا بهترام شارده محسوس
زمین برات کوسر یکی دو همین بازار مستقیما دارن اینجا زیارتگاه امیر جعفر صادق بابا امیر جعفر صادق علیه السلام از اونجا زیارت کنن برگردن به متلوشون Zavallar kulak asınlar, Azerbaycan zavalları. Kut yandığımız mekan, altıncı imanımız İmam Zeytar Sadık Aleyhisselam'a mahsus olan bir namazdır. İmam Sadık Aleyhisselam öz zamanında her zaman çekerip Kerbela'ya İmam Hüseyin Aleyhisselam'ı ziyaret edemeye İmam Sadık Ağa'nın yaşadığı bir yer oluşturdu. İmam Sadık Aleyhisselam'a mahsus dört kibar İmam Sadık Ağa'nın bağıdı, burdan kalı. İmam Sadık Ağa'nın burdan oturup İmam Hüseyin Ağa'ya ziyaret edildiği yerdi. Yandığı yerde İmam Sadık Ağa'nın bir geçen müddet yaşayıp burada, kalıp burada. İnşallah biz İmam Sadık Aleyhisselam'ın, İmam Cafer Sadık Aleyhisselam'ın makamına çıkmak oldu. İki rekat namaz, misli namaz olsun. Niyet edeceği iki rekat namaz olsun. Kılıram, hadiye veren İmam Cafer Sadık Ağa'ya kırdakın inanmam. İki rekat namaz, hadiye İmam Sadık Ağa'ya. İmam Sadık Ağa'ya. İnşallah ziyaret öğretir, sadık çıkalım. Vay başka kıymelere bir tekmali, İmam Sadık Ağa'ya kıymelerde ona göre vaktimiz olsun ki bu mükemmel ziyaret yapmaları biz boşa çekmeler inşallah. Bəli, çıxan kimi ziyaret edilərdiniz. Kimin də əmanəti var, telefon geçirdir. Bunları qoysunlar burada bu qardaşların uşaqların yanında. Çıxan kimi tez ziyaret edilərdik, təsəri də çıxalım gedəyim inşallah. Xaş edirəm, bir dərədə məsələyə diqqət edin ziyaretlər var. Hadi bir sinir. Ahmet. Hadi hadi. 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 Bura İmam Hüseyin Aleyhisselam'ın büyük oğlu Ali Ekber Aleyhisselam'ın Hz. Ali Ekber Aleyhisselam İmam Hüseyin Aleyhisselam'ın evlatlarının içinde en büyüğü Ali Ekber idi. Bəni Haşimdən əvvəlin nəfər ki İmam Hüseyin Aleyhisselam meydanı döyüşə yola salır Hz. Ali Ekber Ağadır. Bəni Haşimdən. Elə ki, Hz. Ali Ekber Ağanı döyüşə yola salanda İmam Hüseyin Aleyhisselam onun barəsində buyurur Allahümme kum əntə şəhidu aleyhim fəqəd bərədə iləyhim zülamun əşbəhun nasə xəlqən və xulqən və məntiqən bir rəsulikə İlahi, sən şahid ol gilən ki bir nəfəri mən meydana yola salıram ki o xəlqən, xulqən, məntiqən Peyğəmbərə ən çox oxşayan bir şəxs idi. Biz hər zaman Peyğəmbəri yada salardıq, Əli Əkbərə baxardı. Əxlaq, əxlaqı Peyğəmbər idi, qiyafı, qiyafı Peyğəmbər idi. Nitq eləyəndə kimsə görməsəydi, elə hiss eləyərdilər ki, Peyğəmbər nitq eləyir. Amma elə ki, Hz. Əli Əkbər ağanı meydana yola salır, Allah rəhmət eləsin, Şeyx Cəfər Şuşdəri nəql eləyirdi. Bir zaman Şeyx Cəfər Şuşdərini gətirirlər bir mənbərdə İmam Hüseyin məclisi təşkil versin. İmam Hüseyin rozası yoxsun. Şeyx Cəfər Şuşdəri Hazreti Ali Ekber ağanın rozasını oxuyur. Üç gün bu məclisi bu cür təşkil verir. Ali Ekber ağanın rozasını oxuyur. Deyir ağa, mən nəzir eləmişdim ki İmam Hüseyin rozası oxuyasan mənim məclisimdə. Amma sən mənim məclisimdə Ali Ekber rozası oxudun. Dedi filan et, bunu məndən yadda saxla gələn ki İmam Hüseyin Aleyhisselam Aşura günündə zöhr-i
Aşura'da şəhadətə çatanda İmam Hüseyn ağanın bədənində 77 dənə zərbə vardı. O zərbələrin heç biri İmam Hüseyn ağanı öldürmədi. İmam Hüseyni öldürən Əliyyə Əkbər ağanın bədəninin qətə-qətə doğranması idi. Bu məqam Əliyyə Əkbər ağanın ərbən-ərbə mişar bir dənə taxtanı doğrayanda onun postırıqları xırda-xırda doğranıb görsənən kimi Əliyyə Əkbər ağanın məqamın mübarək bədənin məqtəllər yazırlar ki, o cür xırda-xırda doğramışdırlar. Cür vaxtı namazdır, bir vaxtı inşallah biz bu Siffeyn döyüşündə Hazreti Əli əleyhissalam qılınç vura-vura hey bəzən başın qaldırıb göyə baxırdı. İbni Əbbas deyir, mən Əli əleyhissalamdan soruşdum, ağa, niyə tez-tez göyə baxırsan? Dedi, ona görə baxıram ki, namazın əvvəl vaxtın bilirəm. Aşura günündə İmam Hüseyn əleyhissalama dedilər, ağa, vaxtı zöhrün azanının vaxtıdır. İmam Hüseyn əleyhissalam onlara buyurdu ki, Allah sizə rəhmət eləsin, mənim yadıma siz namazı saldınız. Çün vaxtı namazdır. Bu məqamları ziyarətimiz ona görə idi ki, İmam Hüseyn əleyhissalamın şəhadəti Əşhədü ənəkə qəd əqəmtə səlat və ətəytə zəkat və əmərtə bil məruf və nəhəytə ənil münkər. Mən şəhadət verirəm ki, mənim qanım namazı diri saxlayacaq. İnşallah gedəyim. Vaxtı namazdır, hərəmlərdə namazı qırağın. İnşallah Allah qəbul eləsin. Namazı zöhürdən sonra da başqa ziyarətlərdə olarıq inşallah. Ya Hacı! Ya Hacı! Ya Hacı! أنت؟ أول من أول دفعة من الأسبوع. أنوار الضفاف مزاح. تعرف؟ تعرف؟ يرجع يرجع. بلا يرجع. كم ورقة؟ خمسة. خمسة ورقة؟ والله. بعدين شاف الفرق. اللي هو فرقية زي بيدري داخل عنده مزيج. Allah'ın
ayə sizlər mənim qardaşlarımı öldürdünüz, övladlarımı öldürdünüz, yar-yavərimi öldürdünüz. Ali Əsgər ağanın mübarək ağazın iki hissiyyət olur. Məktərlər yazırlar ki, ox onun ağazın ta qulaqlarına qədər iki hissiyyət alır. İmam Hüseyin Aleyhisselam Allah'a emanet olun.